Tbilisi'de görkemli ictimai siyasi xadim, həkim, pedagog, dramaturg və publisist Neriman Nerimanovun əsərləri Gürcüstanın Səsi Radiosunda səsləndiriləcək. Layihədə Marjanişvili Teatrının aktoru Zviyad Sxitladze iştirak edəcək. Layihə ilə bağlı keçirilən mətbuat konferansında çıxış edənlər qeyd ediblər ki, radio dinləyiciləri 6 ay ərzində Azərbaycanlı yazıçının əsərləri ilə 107.9 FM dalğasında tanış ola biləcəklər. Narmanov Bahadır və Sona əsəri ilə Azərbaycan ədəbiyyatında ilk milli romanın əsasını qoymuşdur. Layihə çərçivəsində Azərbaycanlı və Gürcü ictimaiyyətinin nümayəndələri Gürcüstanın radiosu, Gürcüstanın səsi radiosuna dəvət ediləcəkdir və onlar Nərimanov irsini, həmçinin Nərimanovun həyat və yaradıcılığını canlı yayında müzakirə edəcəklər. Gürcü və Azərbaycan xalqlarının tarixi mədəniyyəti çox dərindir. Nizami Gəncəvi və Şota Rustavelli yaradıcılığı da buna misaldır. Nəhayət ki, bizim oxucular Nəriman Nərimanovu Gürcü dilində mütaliə edə biləcəklər. Onun əsərlərinin Gürcü dilində səsləndirilməsi ədibin yaradıcılığının təbliği üçün böyük əhəmiyyət kəsb edir. Layihə çərçivəsində Nəriman Nərimanov haqqında bioqrafik verilişin, qısa metrajlı filmin də hazırlanması nəzərdə tutulur. Şah İsmayıl Çəmmədoğlu, Vüqar Əliyev, Sevinç Hidayət, Rauf Məmmədov, Mədəniyyət Xəbərləri.